30 yaşlı azərbaycanlı səyyah bu dəfə fərqli və uzun müddətli səyahətə çıxıb. Məqsədi Kür çayının yuxarı axınından başlayaraq tək nəfərlik qayıqla çayın aşağı axını boyunca avar çəkmək və 550 kilometrdən artıq məsafəni qət edərək çayın Xəzər dənizinə töküldüyü əraziyə çatmaqdır. Gənc səyyah artıq bu marşrutun böyük hissəsini geridə qoyub. 20 gün ərzində təxminən 500 kilometr məsafə qət edən səyyah qarşıdakı son kilometrləri də avar çəkərək başa vurmağı planlaşdırır. Mənim məqsədim Kürü fəth eləmək idi, Kürü keçmək idi. Çox istəyirdim uşaqlıqdan. Mən Şirvanda, köhnə adıyla Əl-Bayramda böyümüşəm. Kür qırağına gedirdik və düşünürdüm ki, bu Kürü necə getmək olar, hardan başlayır, harda bitir. Kürü fəth eləyirik, artıq az qalıbdı, 500 kilometr gəlmişəm, toplam məsafəmiz 550 kilometr idi. Səyyah deyir ki, bu yalnız fiziki güc və dözümlülük tələb edən səyahət deyil. Əsas məqsədlərdən biri də avar çəkmə idmanını gənclər arasında daha da populyarlaşdırmaq, sağlam həyat tərzinə marağı artırmaqdır. Səfərin digər mühüm mesajı isə ekologiya ilə bağlıdır. Gənc səyyah Kür boyunca hərəkət etdikcə çayın və ətraf ərazilərin təmiz saxlanılmasının vacibliyinə diqqət çəkməyə çalışır. Onun sözlərinə görə təbiətin qorunması yalnız aidiyyatı qurumların deyil, hər bir insanın məsuliyyətidir. Turizmə qəşəng əlverişli yerlər var, mən çox gördüm. Əsasən Ağdaş, Sərdab tərəflərdə çox gözəl meşə massivləri var və çox da təbiət olaraq rahat idi, səliqəli idi. Rayonlara, kəndlərə yaxınlaşdığın zaman biraz çirkliliklər görə bilirsən, bəzi yerlərdə zibilliklər görə bilirsən. Bunu da Şirvandan gəlib biz eləmirik, Lənkərandan kimsə gəlib eləmir. Həmin kənd sakinləri, həmin rayonun insanları edirlər. Ümid edirəm daha diqqətli olarlar, çünki mən üzülürəm, sözün açığı. Hər hansı bir X vətəndaşı da və ya Avropadan bir bloger tanışımız da ola bilərdi, yaxın Türkiyədən ola bilərdi. Bu səfəri mənimlə o da qət eləyə bilərdi. Və belə bir mənzərə ilə qarşılaşmaq xoş olmaz. Biz diqqətli insanlarıq, diqqətli millətik. Ümid edirəm yaxın gələcəkdə bu da yığışılar, Kür qırağı təmiz olar. İnsanlar daha da idmana yönələrlər. Hətta mən önərirəm ki, Kür qırağında yaşayan insanlar, kəndlərdə yaşayan insanlar qayıq o qədər də bahalı bir şey deyil, düzəltdirə də bilərlər. Mən görürəm, balıq üçün çıxırlar, balıq ovlayırlar. Qəşəng aksiyalar keçirdə bilərlər, gəncləri idmana yönəldə bilərlər. Beləliklə bir qayıq, bir avar və yüzlərlə kilometrlik yol. Azərbaycanlı səyyah Kürün axarı ilə Xəzərə doğru irəliləyir. Qarşıdasa onun üçün səyahətin son, lakin ən yadda qalan anları var. Qeyd edək ki, gənc səyyah Şahbələng bir çox xarici ölkələrdə də səyahət edərək orada yaşayıb. Xanım Xatun Elçin Şuşalı, Qafqaz TV üçün.